Bismillahirrahmanirrahim. Allahümme vaffiqni fihi limuvafakatil ebrar ve cennibni fihi murafakatel eşrar ve avini fihi birahmetike ila daril karar bi'ilahiyyetike ya ilahel alemin. 16. günün duası. İlahi, bu ayda məni əməli salih adamlarla rastlaşmağa müvəffəq et və məni şər adamlarla rastlaşmaqdan uzaq et. Öz rəhmətinlə mənə bu ayın xatirinə axirətdə qərar evində sığınacaq ver. Allahlığın xatirinə, ey aləmlərin Rəbbi!